Salam əziz dostlar, hər birinizi xoş gördük. Bugünkü mövzumuz 15-ci tapşırıqlardır. İlk sualımız cəmi tapın. Gəlin həll edək. 3-ün isə 4, 7, 6-ın isə 2, 8, 4 olduğu kimi düşəcək aşağı, çünki 100-lüyü yoxdur ikinci toplamı. 6-ın isə 5, 11, 1 yadda. 6-ın isə 0, 6, 1 yadda vardı 7. 3-ün isə 4, 7. 7-ün isə 7. 14, 4 yazırıq 1 yadda. 8-ün isə 4, 12, 1 yadda. 3-ün isə 4, 7, 1 yadda vardı 8. Keçək növbəsinə. Artıq gördüyünüz üzrə 3 rəqəmlidir. Əvvəl mən daha belə deyək də, əlverişli usuldan istifadə edirəm. 6 ilə 4 10, 10 isə 5, 15. 5 yazırıq 1 yadda. 3-ün isə 3, 6, 6 isə 4, 10. 10 isə 1, 11, 1 yadda. 5-ci isə 1, 6, 6 isə 2, 8, 1 yadda vardı, 9 yaddalarımızı unutmuruq. 8-ci isə 6, 14, 14 isə 9, 23, 3 yazıq, 2 yadda. 8-dən 7, 15, 15-ci isə 2, burada əlveriş olaraq var məsələsi üçün 8-dən 2, 10, 17, 19. 9 yazırıq 1 yadda. 5, 7, 7 üstü de 1, 7 üstü de 1, 8. 3 üstü de 3, 6, 6 üstü de 4, 10, 12. 2 yazırıq 1 yadda. 8 üstü de 2, 10, bu da 10, 20, 21. 1 yazırıq 2 yadda. 4 üstə 2, 6, 6 üstə də 1, 7. Təbii ki, bunlar hamısı mən özüm rahat hesablayım deyədir. Baxıram. 6 ilə 5, 11, 11 üstə 9, 20, 22. 2 yazırıq 2 yadda. 9, 9 üstə 7, 16, 20, 22. 2 yazıram 2 yadda. 2, 2, 4, 5, 6 və 9. Qeyd elədik. Əlverişli üsulla hesablayın. 8-dən 4 toplasam 12 1 yadda 2 cavab edəcək 202. Çünki 8-dən 4-üm 12 2 yadır 1 yadda. Bir dəqiqə səhv elədim. 2 yazırıq 1 yadda 13 14 1 yadda 342 elədim. 16-ın üstə 4 gələndə 20, 80-ın üstə 20, 100, 600. 5-ün üstə də 100 gələndə 600. Məsələn, bu 4-ü bunun üstünə gəlsəm, 500 eləyəcək. 5-ün üstə 37, 537. Bundan ikisini bir toplasam, mürtəzə daxilində belə yaza bilərsiniz. 230 üstə gəl 170. Sonra 54 toplayarsınız. Bu da eləyəcək 454. Burada indi əlverişli üsuldan istifadə eləsək. Baxıram ki 12 ilə bu 210-dan 290. Yəni Brasilin rahat. Bərabərdir. Nə istəyəcəm? 188-in üstü 12 gələcəm. Bu əlverişlidir. 210-dan da 290 toplayacağım. Bu əlverişli. Bunların ikisini toplasam 200. Bu ikisini toplasam 500. Birlikdə cavab elədi 700. Yəni əlverişli üsul olaraq hesablamış oldum. Keçək bura. Boşxanalardakı rəqəmləri müəyyən edin. 7-ün üstündən nə gəlsəm 9 edər. Uşaqlar belə tip illərdə biraz nisbətən çətinlik çəkir. Düşün ki, 7-ün üstündən nə gəlsəm 9 edər. Məhsul toplamını tapmaqdan ötürü çıxaram. 9-dan 7 çıxsam 2. 2-ün üstündən 2, 4. 3-ün üstündən nə gəlsəm 4 edər. Düşün, 3-ün üstündən nə gəlsəm 4 edər. Əlbəttə ki, 1. Başa düşməyin üçün bunu yazdım. Yəni, təbii ki, bunlar yazılmayacaq. İzah vermək üçün. 7-ün üstə 4, 11, 1 yadda. 4-ün üstə 1, eləcə 5. 5-in üstünə də nə gəlsəm 7 edər. Təbii ki, 2.
falan da yazmış olduq. 3-ün sənə gəlsəm 6 eləyər. 3. Çıxsan tapacaqsan. 8-ün sənə 4, 12. 2 yazırıq 1 yatdı. Elə. 4-ün sənə 1, 5. 5-ün sənə nə gəlsəm 9 edəcək. 4. İkisini toplayaq. 1-ün sənə 4, 5. 4 sənə gələndə 9. Deməli, mən doğru tapmışam. Sadəcə olaraq bu üstünə çəkdiyim xətti yazmağıza ehtiyac yoxdur. 1-ün sənə 3. Normal qayda topluyuruq. Yazırıq altından 4. 8-ün sənə nə gəlir ki, bax? Burada kubikdir. Üstünə 8 gəlir. 4. Təbii ki, 4 eləyə bilməz. Bu 14-də əslində qalsa, bir yaddasın bu tərəfə verib. 14-dən 8-i çıxanda buranı tapırıq 6. Tapdıq mı? 2 ilə 1 toplandı 3. Unutmayaq, yaddana. 3-ün sənə gəlsəm 9 edir. 6. Yenə də yazıb yoxlaya bilərsiniz. Görəcəksiniz ki, doğru hesablamışıq. 7-ün sənə 2, 9. 6-ın üstündə neçə gəlir? 3, 3 deyil. Bu yəqin 13-dür. Düşünün, 6-ın üstündə nə gələndə 13 edər. 7. Əksinə çıxıb cavabı da tapa bilərsiniz. Hə, 3-ü yazıb bir yaddasından eləyib bura verib də düzdür. 4-ün üstündə 1, 5. 5-ün üstündə neçə gələndə 8 edər. 3. Və salam. Bunu da yazırıq bura belə. Keçək digərinə. Davam edək. Baxaq görək burada. Deməli, bu nədir ki? Üstünə 9 gəlibdir. 4 deyil. 4 deyil. Əlbəttə ki, 14-dür. Bir yaddasın bu tərəfə verib. Deməli, 14-dən 9-a çıxmalısan ki, buranı tapasan 5. Və 4-ün isə 6. 10. Bir yadda vardı. 11. 1 yazırıq. 3-ün isə 1. 4. 4-ün üstünə də 3 gələndə 7 eləyir. Cavabımızı tapmış olduq. Məntiqi suallardır. Davam edirik bu tərəfinə. 2-nin üstünə nə gəlib ki? Bax, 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 bu kubikdir. Üstünə 2 gəlib, 1 eləyib. Əlbəttə 2-nin üstünə nəsə gəlib, 1 eləməz. Deməli, bu 11 imiş. 1-ni yazıb, 1-i yaddasın bura verib. Düzdür. Gəlirik bura, baxırıq. 8-nin üstünə 1, 9, 9-un üstünə neçə gəlsəm, 3 etməz. Əlbəttə ki, bu 9-dursa, üstünə nəsə gələndə 3 eləməz. Deməli, 13 imiş. Bu da bir yaddasın bura verib. 13-dən 9 çıxanda 4 taparam. 8-dən 4, 12 bir yadda vardı. 13, 3 yazıram, bir yadda. 5-dən 2, 7 bir yadda vardı. 8. Yeni də bu hissələrini başa düşmək üçün etdik. Silək bu hissələrini. Dəftəriniz olduğu kimi köçürdük. 4-cü tapışıqda ən böyük və ən kiçik ədədləri müəyyən edin. Onların cəmini tapın. Bu 3 ədəd içərisindən ən böyük və ən kiçiyini cəmini tapacaq. Baxaq. Əlbəttə ki, 472 bunlar içərisində ən böyükdür. Ən balası 125. 472 üstə gəlsin 125. Topluyuruq. 5-in üstə 2, 7. 7-in üstə 2, 9. 4-in üstə 1, 5. Cavab elədi nə? 597. Keçək B-yə. Ən böyüyü 456. Yazıraq 456. Təyin etdik. 282 böyükdür yoxsa kiçikdir yoxsa 264. Əlbəttə 264 ən kiçiyini tapırıq. Və topluq 4-ün üstə 6, 10, bir yadda 11, 12, bir yadda 4-ün üstə 2, 6, bir yadda vardı 7. Keçək digərinə. Baxıram bunlar içərisində ən böyüyü sizcə hansı olar? Əlbəttə ki 348. Ən kiçiyi əlbəttə ki 126-dır. Onların cəmini istəyir bizdən. Toplayaq. 8-in 8-im 16. Bir də 126 idi burada. Səkizinci 6, 14, bir yadda 6, 7, 4. Keçirik bura. Ən böyüyü buradan, baxıram ki 678. Ən kiçiyi 289. Toplayaq 89, 17, bir yadda 10, 11.
15, 16, 1 yaxda 8, 967. Cavab elədi 967. İndi isə gəlin keçək məsələmizə. Şirniyyat mağazasında birinci həftə 390 qol, 238 şəkər bura satıldı. İkinci həftə isə 53 ədəd qoğal, 24 çox şəkər bura satıldı. Baxaq. İkinci həftə neçə qoğal, neçə şəkər bura satıldı? 2 həftə ərzində qoğal və şəkər buranın hərəsindən neçə ədəd, neçə dənə satıldı? Gəlin əvvəlcə məsələmizi tam başa düşməyə çalışaq, yoxsa həll edə bilmərik. Şərtində bizə nələr məlumdur? Birinci həftə qoğal 390 ədəd. Şəkər bura 238 ədəd. İkinci həftə isə 53 ədəd çox qoğal, 53 ədəd çox. Yəqin birinci həftədəkindən çox soruşur. Şəkər bura 24 ədəd çox. Birinci sualımız belədir. İkinci həftə 2-ci həftə neçə qoğal? 5 şəkər bura satdıq. Neçə şəkər bura satıldı? Gəl həllini yazaq. Birinci həftə 390 qoğalım var idi. İkinci həftə bundan 53 ədəd çox. 443 elədi qoğal. Şəkər bura da bundan 24 ədəd çox idi, düzdür. Şəkər buram nə qədərdir? 238 idi. 24 ədəd bundan çox şəkər bura satılıb ikinci həftədə. Üstə gəlirəm, o deyir 262 şəkər bura. Görək, düz hesabladıq. 12, 1, 7, 5, 6, 262 qol. Aha. İndi gəlin məsələmizin ikinci sualına baxaq. 2 həftə ərzində qoğal və şəkər buranın hərəsindən neçə dənə? Hə, 2 həftə ərzində qoğal və şəkər buranın hərəsindən neçə dənə satıldı? Baxırıq. Bax, birinci həftə yenə qoğal tapaq. Burada qoğal olsun. Qoğal tapaq. Birinci həftə qoğalda nə qədər idi? 390. İkinci həftə nə qədər tapdıq? 443. Şəkər bura. Şəkər bura birinci həftə nə qədər idi? 238 idi. İkinci həftə nə qədər tapdıq? 262. İndi hər birinin ayrı-ayrı dənəsini soruşur. Toplayaq. 3, 13, 1, 7, 8, 33 qoğal. Şəkər bura toplayaq. 0, 1, 9, 0, 1, 500. Cavab. 833 qoğal. 500 şəkər bura. Cavabımızı tapmış olduq. Keçək məsələ 6-ya. Burada nə yazdı? Kənddəki
Su ile her birinin tutumu 150 litre olan 2 çelleği, her birine tutumu 8 litre olan 5 vedrəni tam doldurduqdan sonra çəndə 12 litre su qaldı. Əvvəl çəndə neçə litre su var idi? Deyiş çəndə tutumu 150 litre olan 2 çəllək, çəlləyə 150 litre tutur. Düzdür ki, şərtini düzgün başa düşək. Çəllək nə qədər tutur? 150 litre tutur. Vedrə nə qədər tutur? Vedrə 8 litre tutur. Deyir, 2 çəllək və 5 vedrə götürdü. Qabağını götürdü. Qaldı 12 litre. Sualımızı tapırıq. Sualımız isə əvvəl çəndə neçə litr su var idi? Neçə litr su var idi? İlk gəncə həllinə. Bax, bu bizim yeşil çənimizdir. Bilmirəm bu nə qədər tutur. Bundan tutumu 150 litre olan 150 litre olan 2 çəllək, çən, bu da vedrə olsun, 5 vedrə. Təsəvvürünüzə yarada bilmək üçün edirəm bunu. Vedrə neçə litre tutur? 8 litre. 8 litre de bunlar tutur. Geriyə də götürdükdən sonra bundan belə boşaldıblar. Boşaldıblar. Geriyə qalıb bunun içində neçə litre? 12 litre. Geriyə bizə dibində qalıb 12 litre. Deməli bundan 2 dənə çəllək götürüblər, 8 dənə vedrə götürüblər. Dibində də qalıb 12 litre. Sual da belədir. Əvvəl çəndə neçə litre su var idi? Bunu necə həll edəcəyik? Birinci gənc çəlləkləri 150-ni vuraq. 150-ni toplayaq, toplama. 300 litre çəlləklə götürüblər. İkinci 8 vedrədim. 8 litre tutan 5 dənə vedrə. 40 litre də bu oldu. Bu da vedrə ilə. Bu çəllək oldu, bu vedrə oldu. Üçüncü ikisi birlikdə elədi. 340 götürülüb, litr götürülüb. Axı, yerdə də 12 litr var idi. 340-ın üstündə həmin 12-in gələrəm. Birlikdə görək nə qədər olubdu? 352. Bunu konkret bir dənə model şəklində yazsaydım. Yəni, belə deyək də, əgər uşaq şagird bir dəfə ifadə qura bilirsəm, 150 vurulsun 2, üstə gəlsin 8 vurulsun 5, üstə gəlsin 12 litr. Bu 300, üstə gəl 40, üstə gəl 12. Elədi cavab 352 litr. Cavabı da qeyd edirsiniz dəftərinizdə. Cavab. Məsələ yazanda daha detallı yazsanız daha yaxşıdır. Bu həm sizin anlamağınız üçündür və mən də həm şagirdlərimə həmişə deyirəm şəkil çəkin. Şəkil çəkənində daha insan gözəl anlayır. Bunu unutmayın. Başa düşmədiyiniz məsələ onda vizual olaraq şəklini çəksiniz, biraz daha aydın sizə olacaq. Bugün bu qədər. İndi mən keçirəm bunun iş dəftərinə, onu izah edeyim. Videomuz yekunlaşacaq. Gəlin keçək ümumiləşdirici tapşırıqlarımıza.
6-nın isə 1, 7, 5-nin isə 5, 10, 107. 8-nin isə 2, 10, 0 yazırıq, 1 yadda. 6-nın isə 4, 10, 1 yadda vardı, 11. 7-nin isə 4, 11, 1 yadda. 9-nın isə 1, 10. 6-nın isə 1, 7, 5-nin isə 3, 8, 4-nin isə 1, 5. 9-nın isə 4, 13, 1 yadda. 5, 6, 8. Düşünün, bu hissələrini yəqin ki, videoya baxmayacaqsınız. Çünki özünüz sərbəst həll edə bilərsiniz. 4-nün isə 2, 6, 1 yad da vardı, 7, 4-nün isə 2, 6, 6-nün isə 5, 11, 1 yad da 7, 8, 2-nün isə 1, 3, 5-nün isə 2, 7, 8-nün isə 5, 13, 1 yad da 6, 7, 5-nün isə 2, 7, 6-nün isə 7, 13, 1 yad da 5-nün isə 1, 6, 7, 8, 10. 7, 16. Yoxlaya bilərsiniz. Videonu dayandırıb yoxlaya bilərsiniz. Düşünürəm ki, buranı artıq siz tam sərbəst, rahat yerinə yetirməlisiniz. Çünki artıq buna aid dəfələrlə misal hesablamısınız. 10, 17, 1 yadda. 12, 12, 16, 17, 1 yadda. 5, 6, 7. 9, 7, 16, 22. 2 yadda. 5, 7, 8, 6, 14, 14, 7, 21, 2 yadda. 12, 14, 14, 3, 17, 7 yazıraq, 1 yadda. 7, 8, 8, 9, 10, 17, 1 yadda. 15, 21, 22. 2 yadda, 3, 4, 6, 16, 16, 6, 22, 2 yazıq, 2 yadda, 16, 20, 22, 2 yadda, 6, 3, 9, 6, 5, 11, 1 yadda, 13, 15, 16, 5, 6, 7, 8, 12, 13, 16, 1 yadda, 12, 15, 16, 20, 2 yadda, 6, 7, 9. Gəlin də əsas digərlərinə keçək. Ədədlər topla, cavabı boşxanalarda yaz. 357. Üstə gəlsin 237. 7 ilə, bax bu ikisini bir toplayıb, burada yazacaq. 7 ilə 7, 14, 1 yadda, 8, 9. 3-ün 2, 5. Burada tapdıq 594. Geçirik bura 257, üstə gəlsin 141. 7-ün 1, 8, 5-ün 4, 9, 2-ün 1, 3. 398. İndi gəlin bu ikisindən də alınan cavabı bura yazırıq. 594 üstə gəlsin 398. 8-nin üstə 4 12 1 yadda 18 19 1 yadda 8 9. Burada yazırıq 992. Keçək bura. Ədədlərin mərtəbə qiymətlərinin cəmi şəklində göstər. Uyğun mərtəbə qiymətlərini toplamaqla cəmi tap. Baxıraq burada. Ayıraq mərtəbə vahidlərinə. 357. 415. Yazaq 357. 415. Toplayaq altta yazaq 760 da 12. Bir yerdə toplasaq 772. Misalımı yazıram 357, üstə gəlsin 415. O da eləcək 772. Yenə eyni qaydadan 436, 377. Yazırıq bura 436, 377.
70 yetti. Topluyoruz. Yüzükler 1 700 100. Burada da 13. 58 13. Misalımızı yazalım. 436 üstelik 377. Bu da 800 13. Keçirik digərini. Toplamlardan birini yaxın yüzlüyə yaxud onluğa tamamlamasına cəmi tap. Bunun üçün hər birinə bir ədəd əlavə edib digərini çıx. Məsələsi üçün onluğa tamamlasam, ya yüzlüyə tamamlayayım. 6 çıxıram buradan, yüzlüyə tamamlayıram. Bunun üstünə də 6 gəlirəm. Baxaq, 406-dan 6 çıxanda 400 edir. Bunu ise 6 gəlsəm 258. Toplasam 658. İndi baxıram, bunu onluğa çevirsəm. Neyəcək? Bunu 8 gəlsəm 290. Bundan da 2 çıxaram. 290. Burada da eləyəcək 45. Üzərinə gəlsəm 335 edəcək. Pozulmuş rəqəmləri bərpa et. 6 üstə gəl 1, 7, 8 üstə 1 gəlsəm 9, 4 üstə 8 gəlsəm 6, 3 üstə nə gəlsəm 2, 2 deyil də bu 12-dir. Demək bir onluğunu bura verib. 12-dən 3 çıx, 9. 7 üstə 1 gəlsəm 8, 8 üstə nə gəlsəm 7, 7 deyil də 17-dir deməli. 8-dir. Üstünə nə gəlsəm 17 eləyir. Təbii ki, burada 9 edəcək. 9-un üstü 7, 16. 16-un üstü 1 yaddan verəndə 17. 7 yazırıq 1 yaddan. 4-ün üstü 1, 5. 1 yadda vardı 6. Bunları pozaq. Çünki bunlar bizə lazım deyil. 9-un siz nə gəlsin 5 edir? 5 deyil, 15-dir. Yəni 5-in yazıb 1 yaddasını verib. Deməli, burada 6 gəlib ki, 15 edib. 9-un siz 1, 10, 0 yazırıq 1 yadda. 2-un siz 1, 3, 1 yadda vardı 4. 4-ün, deməli, 6-un siz nə gəlib ki, 4 yox, eləyib 14. 1 yaddasını bura verib. Deməli, 14-dən 6-ını çıxaram. 8. 8-ün üstə 1, 9. 9-ün üstə gəlində 5 deyil. Bu 15-dir. 9-ün üstə 6 gəlib ki, eləyibdir. 15. 5-in yazırıq 1 yadda. 4-ün üstə 4, 8. 1 yadda vardır. 9. Keçirik bu tərəfə. Bu nədir ki? Bu üstünə 3 gəlib. 2 eləyib. 2 deyil. 12-dir. 2 yazırıq 1 yadda. 12-dən 3-ü çıxaram. 9. 5-ün üstə 5, 10. 1 yadda vardır. 11. 1 üstə 2, 3. 3 üstə nə gəlsəm? 8 eləyər, 5. 9 üstə nə gələn? 1 gələndə 10 edir. 0 yazıq, 1 yadda. 9 üstə 1, 10. 1 də gəlib 11, 1 yadda. 1 üstə 1 yadda gələndə 3. 7 üstə 5, 12. 2 yazıq, 1 yadda. 12, 1 yadda vardı. 13, 1 yadda. 2 üstə 1, 3. 3 üstə də 3, 6. Verilmiş məlumatlara əsasən cədvəli tamamla və tapşırıqları yerinə yetir. Bakın ən hündür tikililərindən olan Alov 2 qülləsinin hündürlüyü 165, Alov 3 qülləsinin hündürlüyü 161-dir. Alov 2 tapıram cədvəldə, qabağını yazıram 165 metr. Alov 2 qülləsi. Alov 1, Alov 2-dən, bax bundan 17 Alov 1, Alov 2-dən, Alov 2 165 idi. Alov 3 161 qoy yazım. Metrdir. Bir sual var. Alov qüləsi Alov 2-dən, bundan 165-dən 17 metr hündür. Hündürdürsə, yəni toplayacağıq. 165 üstə gəl 17. O deyəcək 182. Tele güllə arı dış gülləsi Alov 3 gülləsindən 47 metr hündür.
Əvvəl bu virgülə qədər olanı başa düşməyə çalışaq. Bu güllə Alovic'dən 161-dən 47 metr hündür. Yəni 161 üstəgə 47. 208 metr. Deyir ki, teleqüllədən 102 metr alçaqdır. Bu teleqüllədən 102 metr alçaq. Teleqüllədən bu 102 metr bu alçaqdırsa, deməli avtomatik teleqüllə bundan nə qədər çoxdur? 102. Metr oldu. Bunları həll etmiş olduq. Növbəti tapşırıqda alov 1, alov 2, alov 3 teleqüllərinin birlikdə neçə metr olduğunu tap. Alov 1, 2, 3, yəni 182, 165 və 161. Hamısını birlikdə istəyir. 7, 8, 12, 20, 2 yadda 3, 5. 5, 8 metr oldu. Bu tikillərin hündürdən alçağa doğru nömrələ. Hündürdən alçağa doğru. Ən hündürümüz hansı oldu? Teleqüllə. 310 metr. Bir bu oldu da 310 metr. Sokarın binası 208. Sonra Alov 1, 182. Alov 2 165, Alov 3 161. İkinci onda Sokarın binası olacaq. Üçüncü ən hündür olan Alov 1 gülləsi. Dördüncü 2, beşinci də Alov 3 gülləsi olacaq. İndi burada bunun cavabını yazmamışıq. 508 metr. Əziz dostlar, bugünlük bu qədər. Hələlik.